Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin xüsusi buraxılışını təqdim edirik studiyada Mümtaz Xəlilzadədir. Avqustun 9-da Prezident İlham Əliyevlə Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan arasında Konya şəhərində görüş olub. Prezident İlham Əliyev 5-ci İslam Həmrəyliyi oyunlarının açılış mərasiminə dəvətə görə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana təşəkkürünü bildirdi. Türkiyənin dövlət başçısı da öz növbəsində dəvəti qəbul edib, tədbirdə iştirak etdiyinə görə Prezident İlham Əliyevə minnətdarlığını ifadə etdi. Dövlətimizin başçısı eyni zamanda İslam Həmrəyliyi oyunlarının yüksək səviyyədə təşkili ilə bağlı təbriklərini çatdırdı. Söhbət zamanı ölkələrimiz arasında dostluq, qardaşlıq və müttəfiqlik əlaqələrinin bütün sahələrdə uğurla inkişaf etdiyi məmnunluqla vurğulandı. Rəcəb Tayyib Ərdoğan Qarabağdakı son hadisələrlə əlaqədar bir daha Türkiyənin dəstəyini ifadə etdi və şəhidlərlə bağlı başsağlığı verdi. Dövlətimizin başçısı dəstəyə və başsağlığına görə təşəkkür etdi. Görüşdə bölgədə post-münaqişə dövrü ilə bağlı fikir mübadiləsi aparıldı, eyni zamanda iqtisadi, enerji, nəqliyyat və hərbi sahələrdə əməkdaşlıq məsələləri müzakirə olundu. Bəli, hörmətli tamaşaçılar, ATV Xəbərin xüsusi buraxılışını təqdim etdik. Diqqətinizə görə minnətdarıq.